Bugün vətəndaş Bəxtiyar Əhədov baş prokurorluq qarşısında təkədamlıq etiraz aksiyası keçirib. Onun iddialarına görə atası Abuzər Əhədov narkomaniya ilə mübarizə apardığı üçün ailəsinə cinayət işi açılıb. Vətəndaş təzyiqlərdən bezdiyini, açlıq aksiyasına başladığını bildirir. Təfərrüatlar video reportajda. Əhədov Bəxtiyar Abuzər oğlu 2-ci qrup əlilən. Savranın şəhər kəndindən gəlmişəm. Mən dövlət başçısından və baş prokurorluqdan kömək istəyirəm. Çünki şikayətim onunla bağlıdır, şərrənmə ilə. Yəni, atamın 74 yaşlı bir kişidir. Onun o narkomaniya ilə mübarizə apardığına görə, neçə illərdir əxlaqsızlıq yuvaları ilə mübarizə apardığına görə atamı şərriyərək və bizi uşaqları şərriyib, qapımıza bir narkomanı göndəriblər ki, bizi şərrəsinlər və tutdursunlar atamı susturmaqdan ötəri. Əhədov Abuzər Fərrux oğlu. Yəni onunla bağlı mən sığınacaq istəyirəm. Gəlmişəm, haqqımızda olmayan böhtanları qoyublar. Eləmədiyimiz işə görə biz indi həbs eləmək istəyirlər. 221.3 maddəsi ilə ağır cinayət işi qaldırılıb. Nəyə əsasən və nəyə görə cənab prezidentdən bunlar qorxmurlar, bu işləri törədirlər. Mən Kamran müəllimdən kömək istəyirəm, baş prokurorluqdan kömək istəyirəm. Axır yerim buradır, gəlmişəm. Sabrar rayonunda məni eşitmədi, prokuror məni eşitmədi, başçı məni eşitmədi. Bu günləri mən gəlib sığınmışam bura. Atam 2 dəfə ağır əməliyyat keçirdi, o bura gələ bilmədi. İmkanı çatmadı ona. Vəziyyəti, səhhəti ağır idi. Mənim də səhhətim ağırdı. İnə dərman qəbul edirəm. Elə bir durumdayam ki, artıq bu vaxtdan, bu saatdan aclıq aksiyası keçirdirəm. Mənim yaşadığım ünvanda qardaşım Orxanı, Rəşad Abdullayev adlı şəxs tərəfindən yaxasından, köynəyindən yapışaraq yaşadığım ünvana baskın eləyib, öz Mercedes markalı maşını ilə köynəyindən yapışaraq cinayətkar qardaşımı 15-20 metr sürüyəndən sonra qardaşım Orxanın köynəyə cırılmasıydı, maşının altına girəcəkdi. Və bununla da heç soyunmayıb, maşından düşüb, əlinə mantrofkanı götürüb, qardaşımı ölümə cəhd göstərəndə bu səsə qonşumuz Babaşov Təhmin, Ərzmanın oğlu Babaşov Təhmin haraya gəlib, istəyib ki, o qardaşımı onun əlindən almağa səy göstərsin, vurub onu da qıçılsındırıb. Zərər çəkən də biz, xəsarət alan da biz, döyülən də biz, söylən də biz, bizdən də gedib, baş gözü nəzib gedib şikayət verib. Bu günləri Savarar rayon başçısı, prokuroru. Bunların göstərişiylə bizim haqqımızda ağır cinayət qaldırılıb. Day, bizi prezidentin tərəfdarı olduğumuza görə, prezidenti dəstəklədiyimizə görə bizim haqqımızda bu şərböhtanı qoyublar və ağır cinayəti də qoyublar. Artıq hədə qorxu, nə bilimi, daha yaşaya bilmirik də evdə. Gedəcək yerimiz də yoxdur. Mən özüm xəstə adamım gəlib burada, Savarovatdan durub bura mən fəhləş deyirəm. Yol pulu yığıb, taksi tutub gəlmişəm bura. Dərdimi bilmirəm, kimə deyim mən. Cənab prezidentdən xahiş edirəm, bizim bu işimizə xahiş edirəm, baxsın. Baş prokurordan, cənab Kamrandan kömək istəyirəm, müəllimdən kömək istəyirəm ki, bizə bir köməklik göstərilsin. Bizim həyatımız təhlükədədir. Savarların başçısı xahiş eləmişir ki, bu işə düzgünlük gətirsin. Siracəddin müəllimdir adı, soyadı yadımdan çıxıb. Xahiş eləmişir, amma baxırıq ki, bizim xahişimizə baxmırlar. Mən xahiş edirəm, cənab prezidentimizdən, Kamran müəllimdən xahiş edirəm ki, bizim bu durumumuza köməkləyin. Prezidentimiz döyüşlər zamanı, Allah onun canını salamat eləsin, bizə köməkləyə elədi, Qarabağ torpağını aldı, bizə köməkləyə göstərdi. Amma bu günləri isə bizim var yoxumuzu söylədilər və bizim üstümüzə şərbohtan atırlar. Mənim çıxılacaq yerim, 2-ci qrup əlinəm. And ola Allaha da təzyiqlərdən mən yorulmuşam. Mən prezidentə sığınacaq istəyirəm, aclıq aksiyası keçirdirəm. Yaşaya bilmirik, aldın Allah, yaşaya bilmirik. Prokuror bizi, Savrano prokuroru cinayət işi qaldırıb. Mən dolana bilmirik, zülümlə yaşayırıq, gəlib çıxmışıq bura. Neçə yerə şikayət eləmişik, cənab prezidentin bu boyda işlərə başı qarışdığı halda bu məmurlar, bəzi məmurlar əl altında işlər görürlər. Gedib səs ona çatmır. Şikayətimizi qoymurlar ona çatsın, cənab prezident eşitsin, bizə köməkli göstərsin. Mən xahiş edirəm cənab prezidentdən, necə ki 2005-ci ildə bizim
müsəlman olmağımıza görə toy məclisi keçirdi. Bizi müsəlman elədi, köməklik göstərdi. Bu günlərdə mən inanıram ki, prezident eşidib bu səsimizə kömək verəcək. Mənim atam narko bizneslə bağlı şikayətlər elədiyinə görə, onun əleyhinə olduğuna görə atamı susturmaqdan ötəri bizim başımıza bu oyunu gətiriblər. Hansısa narkoman tərəfindən. Haqsız kimdirsə o cəzalandırsın. Ulu öndər bir gözəl söz demişdi. Haqlı, dövlət ki halda sarsıla bilər. Haqlı cəzalandırıldı və haqsız cəzasız qaldırdı. Xahiş edirəm, bizə köməkli göstərirsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.